Daxili İşlər Nazirliyi aksiya zamanı qadının xəsarət alması iddiasına münasibət bildirib. Dindən Qafqazinfoya verilən açıqlamada iddia təkzib olunub. Bildirilib ki, son günlər sosial şəbəkələrdəki bəzi səhifələrdə fevralın 28-də Daxili İşlər Nazirliyinin inzibati binası önündə bir qrup qadının aksiya keçirməyə cəhd göstərmələri zamanı onlardan birinin güya polis əməkdaşı tərəfindən üz nahiyəsinə xəsarət yetirilməsi barədə məlumatlar yayılır. Din nəzərə çatdırır ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası tərəfindən aldadılaraq və istiqamətləndirilərək 10-15 qadın həmin gün razılaşdırılmamış qanunsuz aksiyaya cəhd göstərib. Onlardan bəzilərinin Azərbaycanlı xanıma xas olmayan tərzdə ictimai asayişi mühafizə edən polis əməkdaşlarının ünvanına təhqiramiz ifadələr işlətmələrinə və əxlaqdan kənar hərəkətlər etmələrinə baxmayaraq polis əməkdaşları dözümlülük və təmkinlik nümayiş etdirərək öz xidməti vəzifələrini yerinə yetiriblər. Bu zaman saxlanılan və xəsarət alan olmayıb. O ki, qaldı sosial şəbəkələrdəki səhifələrdə paylaşılan, üzündə xəsarət alan qadının fotolarına oradan açıq aydın görünür ki, bu fotolar ya montaj edilib, ya da həmin qadının özünün bilərəkdən və məqsədli şəkildə çəkdiyi makyajdan başqa bir şey deyil.